Prezident İlham Əliyev yerli və xarici media nümayəndələri üçün mətbuat konfransı keçirib. 4 saatdan çox davam edən mətbuat konfransında dövlət başçısı Dağlıq Qarabağ münaqişəsi, 44 günlük müharibə, müharibədən sonraki bərpa prosesi və digər sualları cavablandırıb. Ermənistanın 30 il ərzində görünməmiş vəhşiliklər, dağıntılar törətdiyini xatırladan dövlət başçısı Real TV-nin sualına cavabında deyib ki, dəymiş ziyana görə təzminatın ödənilməsi üçün beynəlxalq məhkəmələrdə iddialar qaldırılacaq. Biz əlbəttə ki, bütün dəymiş ziyanı hesablamalıyıq və hesablayırıq. Mənim göstərişimlə indi Azərbaycanın müvafiq qurumları video foto çəkilişləri aparırlar, dron çəkilişləri aparılır və bütün dəymiş ziyan hesablanacaq, bütün dağılmış evlərin protokollaşdırılması, pasportlaşdırılması işlərinə start verilibdir ki, vətəndaşlar fərdi qaydada dəymiş ziyanın ödənilməsi üçün beynəlxalq məhkəmələrə, ilk növbədə Azərbaycan və sonra beynəlxalq məhkəmələrinə müraciət etsinlər. İkinci mərhələdə artıq bu sahədə də işlər başlanıb, müvafiq sənədlər imzalanıb. Bu sahədə buna oxşar münaqişələrdə dəymiş ziyanın hesablanması üçün təcrübəsi olan beynəlxalq şirkətlərlə də sənədlər imzalanıbdır. Onlar yaxın gələcəkdə Azərbaycana gələcəklər. Əlbəttə ki, onlar özləri tədqiqatlar aparacaqlar, ancaq biz də onları lazım olan materiallarla təmin edəcəyik. Bu, beynəlxalq şirkətlərin bu sahədə təcrübəsi var və dəymiş ziyanın ödənilməsi, təzminatın ödənilməsi üçün əlbəttə ki, beynəlxalq məhkəmələrdə iddialar qaldırılacaq. Yaponiyanın Jiji İnformasiya Agentliyinin Xocalı faciəsi ilə bağlı sualına cavabında isə prezident deyib ki, biz heç vaxt Xocalı soyqırımını unutmayacağıq və azərbaycanlılar Xocalıya qayıdacaq. Bugün sülh məramlı missiyasının nəzarətində olan torpaqlara da azərbaycanlılar qayıtmalıdırlar, qayıdacaqlar. Noyabrın 10-da imzalanmış bəyanatda bu göstərilir. Bəli, bu bir qədər zaman tələb edəcək və birgə səylər tələb edəcək, amma bu qaçılmazdır. O cümlədən Xocalıya da biz qayıdacağıq, başqa yolu yoxdur. Və Ermənistan tərəfi də bunu anlamalıdır. Süni əngəllər yaradmaq istəsə, ancaq özünə zərbə vurmuş olar. Eyni zamanda mən, bax, dediyiniz məsələni də yaxşı başa düşürəm. Müharibənin yaraları sağalmayıb. Xocalı yaraları heç vaxt sağalmayacaq. Biz heç vaxt Xocalı soyqırımını unutmayacağıq. Həm qurbanların yaxınları, həm bütün Azərbaycan xalqı. Məcburi köçkünlərin öz torpaqlarına nə vaxt qayıda biləcəyi ilə bağlı məsələyə gəldikdə, CNN Türk'ün bu barədə sualına cavabında dövlət başçısı prosesin mərhələli şəkildə aparıldığını qeyd edib. Mən hansısa bir tarix vermək istəməzdim. Halbuki mənim ağlımda tarixlər var ki, vaxtından əvvəl insanları həm sevindirməyim, həm də ki, bəzilərini bəlkə də həyəcanlandırmayım. Amma inanın ki, maksimum qısa müddət ərzində kademeli yollarla, mərhələli yollarla biz insanlarımızı o bölgələrə qaytaracaq. Və eyni zamanda hal-hazırda bütün azad edilmiş ərazilərdə ilk növbədə bərpa ediləcək köylərin də siyahısı, listəsi tutulur. Bu məsələ üzərində də biz fəal çalışırıq. Qeyd edək ki, canlı yayımlanan mətbuat konfransında Prezident İlham Əliyev Azərbaycan, Türkiyə, Rusiya, Ukrayna, Böyük Britaniya, Yaponiya və digər ölkələrə məxsus 35 media qurumunun 50-yədək sualını cavablandırıb.